Yaxın 10 il ərzində heç kim Ukraynaya NATO-ya qəbul olmaq vədi verməyib. Bu barədə NATO-nun baş katibi Jens Stoltenberg deyib. Ukraynanın NATO-ya 2 və ya 3 ildən sonra deyil, 10 ildən sonra qəbul olunma ehtimalı ilə bağlı suala Stoltenberg belə cavab verib. Heç kim demədi ki, məhz 10 ildən sonra, amma Ukraynanın qəbulu məsələsinin çox ciddi olduğu göz qabağındadır. Etməli olduğumuz ən vacib şey Ukraynanın qalib gəlməsi üçün dəstəyi gücləndirməkdir. Bu, Ukraynanın gələcək üzvlüyü üçün şərtdir. Bizə uzun müddətli və ədalətli sülh lazımdır. Buna nail olmağın yeganə yolu prezident Putini döyüş meydanında qalib gəlməyəcəyinə inandırmaqdır. Putini döyüş meydanında qalib gəlməyəcəyinə inandırmağın yeganə yolu Ukraynaya hərbi yardım göstərməkdir, deyə NATO-nun baş katibi əlavə edib.